Ermənistan-Azərbaycan arasında imzalanmalı olan sülh müqaviləsi, hansı ki Qərb buna israr eləyir və son ayların gərginləşməsi də ən çox bu mövzu üzərindəndir. Və daha ardınca da siz deyəndə ki, Rusiyanın çökməsi, Rusiya çökəndə, Rusiya hələ ki çökməyibsə, hələ ki Rusiya bölgədə şərtlərini, ən azı Azərbaycanda şərtlərini diktə eləyə bilirsə. Çökmək deyəndə nəyin nəzərdə tutulduğunu biraz açmaq lazım. Çökmək deyəndə artıq... Çökmək deyəndə hamının gözündə o canlanır ki, Rusiya fiziki olaraq bir ölkə kimi bağlıq gedəcək. Yox, yox, yox. Rusiyanın artıq ciddi dəstək... Rejimin çəkməsi, burada soruşursunuzsa, mən deməli bu barədə deyim də. Ölkənin dağılması yox? Yox, yox. Ölkənin dağılması mənim fikrimcə... Bizim də marağımız bu saat əsas abonenti hesabı olunan Rusiya, hətta düşmən elan elədiyi qərb istəmir Rusiyanın parçalanmağı. Amma burada Rusiyanın çöküşü maraqlı sualdır. Nəyi nəzərdə tutur? Rusiyanın ilk növbədə hərbi məqlubiyyəti. Rusiya Ukraynada işğal elədiyi torpaqlardan döyüşlə çıxmalıdır. Xoş niyyətlə çıxmaq hələ çökmək deyil. Tax ki, məsələn, o ağıl yoxdur. Bilmirəm, yaxşıdır yoxsa pisdir. Onlar oradan özləri çıxası deyirlər. Məsələn, Rusiya üçün bu saat mümkün olan variantların içində ən yaxşısı odur ki, hansısa bir bəhanə tapsınlar, müharibədən çıxsınlar. Bugün çıxsınlar. Könüllü. Bəli, Rusiyanın ən böyük uduşu bu saat Rusiyanın həqiqi vətənpərvəri olsa oranın rəhbəri, nə qədər tez, neçə ay, neçə il tez müharibədən çıxsa Rusiya, özə bütün torpaqları buraxaraq, öz sərhədinə gəlib dayanmaqla. O qədər Rusiya qazancılı çıxacaq bu savaşdan. Yoxsa uzanan hər il, hər ay Rusiyanı geri aparacaq. Deməli, çöküş deyəndə mən şəxsən necə təsəvvür edirəm bunu? Hərbi cəhətdən Rusiya məğlub olur. Nə deməkdir bu? Rusiyanın Qara dəniz donanması artıq 30% döyüş qabiliyyətini itirib. Mən hesab edirəm ki, bu qarşıdakı ilin ərzində, bu ilin ərzində heç müharibə uzana bilər. Amma Qara dəniz donanması mənim müşahidəmə görə çox uzanmayacaq. Bu il Qara dəniz donanması... Artıq dənizin şimal-qərb hissəsindən sıxışdırılır. Sıxışdırılır. Amma ümumiyyətlə, döyüş qabiliyyətli gəmiləri çox az qalacaq. Qalacaqsa. Qalacaqsa, artıq 30%-in riyazi olaraq oturun, baxın, bütün deməli əsas döyüş gəmilərinin 30%-i yoxdur artıq. Yazılır, bu rəqəm yazılır. Aha, deməli... Və yeni böyük gəmilər də gətirə bilmək. Mümkün deyil. Boğazdan keçməlidir. Bəli, yeni gəmi də gəlməyəcək. Hətta gəmi qayırma zavodu da vurulub. Onu da indi bilmirəm, bərpa eləməyə çalışarlar, amma onu hətta aylar, illər aparar da. Yəqin ki, gəmi qayırma zavodunun təmiri də. Beləliklə, daha 30%-ini bu il sıradan çıxarsalar, artıq Qara dəniz donanması faktiki mövcud olmayacaq. Qalan gəmiləri Abxaziyada təcili liman düzəldirlər. Osman Şeyran. Bəli, qaçırmaq, qaçmaq, bir neçə gəmi saxlamaq heç olmasa o yaxşı zamanlara. Bu saat onun hayındadırlar, elədir. Deməli, bax, həmin o çöküşün hərbi variantıdır, nədir? Qara dəniz itirir de facto. Torpaqları o cümlədən Kırım qarışıq, müdafiə eləyə bilmir. Ukrayna ordusu gəlir, onları vurur. Aviasiyadakı üstünlüyünü itirir Rusiyanın. Körpü vurulsa Kırım blokada. Bəli, bəli. Və aviasiyada Rusiyanın indi qalan əsas üstünlüyü aviasiyada da çıxır. Rusiyanın artıq... Aviasiya və raket. Bəli. Raket azalıb artıq. Çünki raket köhnə zapaslar qutardı. Aylıq istehsalı. Bəli, aylıq istehsalı da o da həm sanksiyalar deməyə sərtləşir, həm də Ukraynanın hava hücumundan müdafiəsi gücləndirilir. Burada etiraf edilir ki, güclü şəkildə gücləndirilir. Aviasiya, F-16-ların özünü necə aparacağını biz hələ bilmirik. Hərbi ekspertlərin analizləri var. Amma biz gərək baxaq da real həyatda. Əgər o F-16-lar Rusiya aviasiyasını və o cümlədən əlavə gələcək Patriot sistemləri Rusiya aviasiyasının üstünlüyünə də son qoysa, torpaqlarını da Ukrayna alsa, bu artıq hərbi baxımdan Qara dəniz itirmiş, aviasiya üstünlüyünü itirmiş, raket üstünlüyünü itirmiş, torpaqları əlində saxlaya bilməyən Rusiyanın hərbi çöküşüdür. Bu çöküş də artıq. Mütləq deyil ki, Ukrayna ordusu getsin, Rostovda, Moskvada döyüş aparsın. Xeyr, heç Ukrayna getməyəcək, ona bu icazəni verməyəcəklər də. Ukrayna maksimum nə eləyə bilər? Sərhəddə gəlib, çıxıb öz silahları ilə Rusiyanın daxilini vura bilər. Sülh sadişinə Rusiya gedənə qədər. Hətta məsələn, cəhpə xətti indi kimi qalsa belə, müharibənin davam edəcəyi təqdirdə bayaq qeyd elədi yəsində. Ukrayna Rusiyanın arxa cəhpəsində mühüm sənayi obyektlərini, enerji, infrastrukturunu vurmağa davam eləyəcək. Və o da bir parametrdir. Və nəhayət, çöküşün başqa bir parametri var. Adamları aldadırlar. Bu avtoritar rejimlərin hamısı belədir, manipulyatordurlar. Ay, Rusiyada 3% ümumi daxili məhsul artıb. Neymiş artan?
Mermi istehsal edilir, gedir atır Ukrayna çöllərində, dağılır. Vəssalam, qutardı. Tank istehsal edir, gedir bir aydan sonra vurulur. Yeni istehsal edir, gedir vurulur. Hərbi xərci artırır. Hərbi xərclərdir bunun hamısı. Bunun hamısı, əziz həm vətənlər, o Rusiya ay iqtisadiyyatı belə möhkəmdir budur. Bəli, o Rusiyanın iqtisadiyyatı möhkəmdir. Yalandır. Bunlar hamısı boş söhbətlərdir. Rusiyada bizim xeyli həm vətənimiz yaşayır. Onlar bilirlər. Putinin qərarı ilə bir çox iqtisadi göstəricinin açıqlanması qadağan olunur. Bəli, ona görə də, deməli ikinci parametrdə. Daha doğrusu üçüncü, Şahin Bey ikincisini özü dedi. İnfrastrukturun dağıdılması Rusiyanın. İnfrastrukturun. Burada deməli neft-qaz infrastrukturu var, burada nəqliyyat infrastrukturu var, hərbi sənaye infrastrukturu var. Bunların dağıdılması. Üçüncüsü isə iqtisadi çöküşdür. Rusiyanın az da olsa biraz rezervi qalıb. Amma o rezerv çox çəkməyəcək. Baxın, indi ikincili sanksiyalar güclənir deyə artıq. Görürsünüz, neft satışına dekabr ayından güclənib sanksiyalar, beynəlxalq sanksiyalar. Artıq Rusiyanın neft gəlirləri azalır. O, demək, rifah fondudur da onlarda. Onların o rifah fondu da bizim valyuta fonduna kimi. Biraz pul qalıb. O pul bir il, uzaq başı il yarım gedər. Deməli, iqtisadiyyat da çökür, rubl da düşəcək aşağı. Bu da üçüncü parametridir. Əgər Rusiya hərbi baxımdan bu əldə elədiklərin aliyyətləri əlində saxlaya bilmirsə, bayaq dediklərimi təkrarlamayayım. Hərbi sənaye kompleksindən yanacaq energetika deməli, sisteminə qədər hamısı hədəf olursa və iqtisadiyyatı da çökürsə, budur çöküş. Ondan sonra orada Putinin Kremldə qalıb-qalmamaq məsələni həll eləmir. İcazənizlə, mən də bu çöküşlə bağlı sözü fikrimi bildirim ki, mən Rusiya çökür deyəndə, çökəcək deyəndə sizin o fikrinizi Azərbaycan hakimiyyətinə dayaq duraya bilməyəcək qədər zəifləməsini nəzərdə tuturdum. Bunlar olacaq və dayaq dura bilməyəcək. Ha, bu baxımdan, tutaq ki, Ermənistan hələ ki çökmüyüb. O vəziyyətdə yəni, Azərbaycan özü onunla uzaqlaşır. Hələ ki çökmüyüb, hələ ki Azərbaycan Rusiyaya arxalana bilir. Daha doğrusu Rusiyanın planlarını çökmədiyinə görə, hələ güclü olduğuna görə, hələ Azərbaycanda... Kömək edir ki, çökməsin. Azərbaycanda öz iradəsini yerdə biləcək gücə sahib olduğuna görə bu məsələdə Azərbaycan onun iradəsini, Ermənistan-Azərbaycan arasındakı sülh müqaviləsinin bağlanıb-bağlanmaması məsələsində Rusiyanın mövqeyini dəstəkləməyə məcburdur. Bu məcburiyyəti mən bundan qaynaqlandığını düşünürəm ki, əslində hesab eləmirəm ki, İlham Əliyev necə ki, siz bayaq xatırlatdınız ki, başqa idi, retorika başqa idi, yanaşma başqa idi, sonra qəfil dəyişdi. Çünki Rusiyanın, biz onun məmurlarının, Lavrovun və yaxud Putinin açıqlamalarında nə istədiklərini, çox açıq ifadə elədiklərini gördük. Sonra İlham Əliyevin də mövqeyi uyğunlaşdı, Moskvaya gelib gələndən sonra ələl xüsusda bir mənalı şəkildə üst-üstə düşdü. Bu baxımdan, yəni Qərbin bugün Azərbaycandan İlham Əliyevdən bu sülh müqaviləsinin tezliklə bağlanmasını tələb eləməyi, Azərbaycanın da bundan bağlı əlinin qolunun bağlı olduğunu görməmək olur mu? Olur. Yəni, ən azı bunda... Olur, olur. Mən əvvəldən əslində bu sitesə ilə etiraz eləmişdim ki, bu məcburiyyət filan deyil. Nə məcburiyyət? Azərbaycan hakimiyyəti Rusiya ilə hesablaşmaq məcburiyyətindədir. Məcburiyyətində deyil. Bu məsələdə verim, deyil. Deyil. Mən icazə verin, deyim fikrimi. Deməli, necə olur ki, Azərbaycandan bütün parametrlərə görə 3-5 dəfə zəif olan Ermənistan məcbur olmur. Azərbaycan məcbur olur. Deməli, hərbi baxımdan deyirsinizsə, Ermənistan zəif və gümrüdə rəsmi, legal hərbi bazası var. Özü də burada bizim indi deyərsiniz ki, 2000 nəfər burada hərbçi var, yüngül texnika ilə olan adamlardır. Amma gümrüdə, bilirsiniz, aviasiya var, ciddi silahlı qüvvə var. Gümrüdə və Erebuni. Bəli. Deməli, hərbi baxımdan Ermənistanda Rusiyanın iştirakı daha güclüdür, hərbi baxımdan. O cümlədən, iqtisadi baxımdan Ermənistanda Rusiyanın iştirakı qat-qat güclüdür. Bizdə iqtisadi baxımdan heç rıçağı yoxdur ki, Ermənistanda o boyda rıçağı var. Siyasi baxımdan orada demokratiya olduğuna görə çox rahatlıqla özünə yaxın olan qüvvələri təşkilatlandırmaq, pul vermək, meydana çıxarmaq, etiraz təşkilmək daha imkanı çox. Azərbaycanda əhali başdan ayağa Rusiya qarşısında. Müxalifət Rusiyadan bir an öncə aralanmağı tələb eləyir. Azərbaycan xalqı bütün keçirilən sorğularda, nəinki Azərbaycan-Rusiya arasındakı seçimdəyi,
Ukrayna Rusya arasındakı seçimdə bir mənalı şəkildə Ukrayna yanında. Elə deyil bütün sorğularda. Azərbaycanda hansı təhlükə var ki, İlham Əliyev məcburdur buna? Paşinyan məcbur deyil, amma İlham Əliyev məcburdur. Paşinyan ona görə məcbur deyil ki, Paşinyan ölkəsində seçki keçirdir və xalq yenidən ona səs verir. Amma Azərbaycanda bu deyil vəziyyət. Bu deyil, amma burada axı, burada. Yəni Rusiya bilir ki, orada Paşinyanı hakimiyyətdən devirsə də, yenə də onun öz adamını oraya gətirmək problemi olacaq. Aliyyə xanım, burada ölkədə onsuz da tam avtoritar, totalitarizmə keçid ərəfəsində olan bir ölkəlikdə Azərbaycan, elə deyil mi? Az çox, indi imkan verilsə, yenə meydana çıxası güvvə biz hiç eləmir. Amma imkan verir, yoxdur da imkan. O şərtdən çıxış eləmir. Amma bu bizim söhbətimizdə onun dəxili yoxdur. Yəni icazə ilə də, icazəsiz də meydana çıxa biləcək güvvə biz qalmışıq. Başqası qalıb. Rusiyanın burada hansısa bir gücü var meydana çıxacaq gücü? Yoxdur. Bizim də tələbimizdir ki, sən get bu Brüssel prosesini başa çatdır. Biz indi buna görə gedib Rusiyaya qoşulub, burada destabilizasiya yaradası deyilir ki. Siz yaratmayacaqsınız deyə. Tutaq ki, hər hansı bir ölkədə illegal yollar var. Yox, deməli, indi hal-hazırda. Azərbaycanda Azərbaycanda yəni Rusiyanın adamları deyirsiniz. Yox, o boyda güc sahibi yoxdur. Dövlətin içində. Haykürlü qətillər, terror aktları daxil Azərbaycanda xeyli şeylər başlayır. O barədə danışmayaq da. Onların heç biri böyük belə deyə iradə xaricində olmayıb. Məsələn 90-cı illərdə birdən-birə qəflətən sadlal ortaya çıxdı. Bə, 90-cı illər fərqli. İndi deməli vəziyyət niyə görə fərqlidir? Mən sizə deyim. Deməli, bir ordu və silahlı qüvvələrdə neçə illərdir ki, çox ciddi şəkildə Türkiyə təsiri var. Buna razısınız da yəqin ki. Bəli. Ordu və silahlı qüvvələrdə. Bizim indi az sayda formal olaraq o gün rast gəldim ki, hətta Çində də hərbi akademiyada kimsə göndəriblər oxumağa. Rusiyaya da göndərirlər. Amma bizim artıq o keçmiş SSR dövründə oxumuş zabitlərdən sonra bizim hərbi qüvvələrin əsas o zabit heyətinin mütləq əksəriyyəti Türkiyə təhsilidir ya da Azərbaycan təhsilidir. Deməli, ordu daha açığı. Mən daha gözləmirəm ki, Rusiyaya söhkənib ciddi bir iş görə bilən qüvvə qalsın. Hətta ola bilər keçmişdən bağlı olan hansısa indi o tərtər işində adı keçən generallar filanlar var. Amma o aşağıda olan bütün zabit heyəti hamısı millətçi və belə deyək də Türkiyə ilə qardaşlıq tərəfdarı Azərbaycan pərəst qüvvələrdə olur. Söhkənib Rusiya söhkənib iş görməzlər. Deməli ordu baxımından açığı mən bir mənalı şəkildə əminəm ki, ordu və silahlı qüvvələrdə Rusiya heç nə eləyə bilməz. Orda deməli rejimin özü də müəyyən iş aparıb. Birbaşa kadr siyasətində nəzarət ediblər, özləri ilə qohumluq əlaqələrində olan adamlar çox yerləşdiriblər. Amma aşağı qat, orta və aşağı zabit heyəti ordunun taleyini onlar həll edir. Onlar vətənpərvər insanlardır, onlar dövlətə bağlı insanlardır və müttəfiq şimdə Türkiyəni görürlər. Deməli, orduda belə ordudan biz açığı əmin ola bilərik ki, ordunun dəstəklədiyi Rusiya pərəst hansısa bir çevriliş qeyri-mümkündür. Bax, buna mən təmin əminliklə deyirəm mən. Qalır deməli digər qüvvələr, polis qüvvələri. Polis də əslində ordu ilə həmahəngdir. Polisin rəhbərliyi hər yerdə. Demək olar ki, bu oliqarxiyanın qohum əqrəbəsidir. Axtarsaz hər yerdə polisin rəhbərliyində olan adamlar, ən məsul adamlar, onlar hökumətdə hansısa bir məmurun yaxınlarıdır. Birbaşa hökumət vaxt uzun çəkib açığı. Uzun illərdə eyni komanda, qrup hakimiyyətdədir. Ona görə rəhbər heyət hamısı deməli qohumluq əlaqələri ilə bir-birinə bağlıdırlar. Orada da deməli bu faktorlar yoxdur. Aşağı heyət isə xalqın içindən çıxıb, onlar necə biz hamımız bütövlükdə milli, vətənpərvər, Azərbaycan pərəst mövqeydəyik. Onlar da həmin bu millətin içindən çıxmış insanlardır, bu xalqın içindən çıxmış insanlardır. Mən Azərbaycanda dövlət orqanlarının arasında, güc strukturlarının arasında belə bir potensial görmürəm. Yuxarı nomenklaturada, İlham Əliyevin ətrafında Rusiyaya işləyən adam ola bilərmi? Ola bilər. Amma bugün hökumət ətrafına elə bir adam qoymuyub ki, onun bir xarizmatik olsun, demək, hansısa bir siyasi proseslər liderliyi eləsin, onun sözü keçsin, onun sözü ilə 5000-10000 adam meydana çıxsın. Elə adam yoxdur axı. Biz hamını tanıyırıq. Siz mübarizəni... Müxalifət də bir mənalı şəkildə Azərbaycan istiqlalından yanadır. Bizim aramızda nə qədər ölkə hakimiyyəti ilə kəskin problemlər olsa da, biz əlbəttə ki, Rusiyadan aralanma siyasətini təqdir edəcəyik. Biz sülh olsun, Azərbaycan Avropa Birliyinə inteqrasiya geçsin, biz o prosesi dəstəkləyəcəyik.